Hamınızı sağlayan müsabaqə əməliyyat iştirakçılar. Bugün biz Ada Universitetindən təşkilatçı olaraq binə qədər gəncləri seçmişik və sizə AI və kodlaşdırma ilə bağlı ilk məlumatlar verəcəyik, nə şeylər yerinə eləməyik. Maraqlı bir interaktiv bir görüşümüz olacaq sizinlə bağlı. İndi isə Ada haqqında ilk məlumatlar vermək istəyik sizə. Həmkarım Məhəmməd səhv vaxtı məlumat Hamınızı salamlayıram. Bugünkü mövzumuzu bir yerdə müzakirə etmək üçün buraya gəlmişik. Bu mövzumuz dünyanın gələcəyi ilə və real həyatla əlaqəlidir. Süni intellekt, yəni AI, kodlaşdırma hamısı ilə bu çox real həyatda da çox rast gələcəyimiz bir şeydir. Birinci olaraq sizi adayla tanışdırım. Adanın fakültelərində IT və mühəndislik fakültemiz bugünkü elə mövzumuz haqqında danışır. Dizayn və mimarlıq, biznes, kənd təsərrüf və qida elmləri, ictimai və beynəlxalq münasibətləri hüquq. Gəlməyimizin əsas məqsədi əslində Hour of Code və Hour of AI-dir. Hansı ki, bu təşkilat Microsoft tərəfindən həyata keçirilir və Counter-Evlər həftəsi üzərində sizə təbliğ edəcəyik. Mövzumuz haqqında olacaq. Bazı bir böcəyimiz olacaq, hansı ki, bu böcək ilerləməyə çalışacaq arayanda. Lakin bu böcəyi oyunda həsr etdirməyə çalışacaq və bunu AI vasitəsilə yerinə yetirəcək. AI nədir? Süni intellekt. Süni intellektlə müəyyən bir məlumatları əldən götürərək öyrənir və bunu insanların həyatını asanlaşdırma üzərində istifadə edir. Bu da gələcək həyatımızda da bizi yönləndirəcək əsas faktorlardan biri olacaq. İndi isə biz main koda keçəcək. Hansı ki, siz də bununla interaktiv olaraq işləyəcəksiniz kompüterlər üzərində. Bunun təşkil edildiyi üçün hazırda Azərbaycanda rəsmi tərcüməsi yoxdur, ona görə mən sizi tərcümə edəcəm. Bu gördüyünüz bankayana bizim oyunumuzu düzəldəcəyimiz yerdir. Bundan isə bizim istifadə edə biləcəyimiz komandlardır, hansı ki, əmr verici burada üzərində. Yəni isə ilk problemi həll etməyə çalışaq. Asan problem, 3 dənə hissəmiz olacaq. Biri asan, biri orta, biri çətin. Mümkün olduğunda isə bunu çatdırmağa çalışacaq. Vaxtımızın azlığından dolayı hamısını bitirməyə bilərik. İndi isə başlayaq. Demək, burada vaxtı olan versən seçəcək. Deyən təzdən verə bilərsən. Menü yoxa sonra. Vaxt haqqında. Burada görürsünüz ki, bizim böcəyimiz hərəkət edir və divarda gedir, ilişir və burada hərəkət edə bilmir. Bunu biz AI vasitəsilə asanlıqla həll etməyə çalışacağıq. İndi sizə də kompüterləri verəndən sonra siz də başa düşəcəksiniz. Bir dənə kompüterləri yoldaşlarınızı yapmışdır. Kompüter qaldı istəyilmiş. Bunu birinci həll etmək üçün biz burada onsuz qaytarız. Burada belə bir yazı var. Bu yazı nə deməkdir? Bu yazı deyir ki, hər 5 milisaniyədə bir hərəkət elədir. Bunun içinə bir əmr qoyacaq və bu yerinə yetirəcək bu əmri. Ona görə birinci bunun yerinə qoymalıyıq. Qoyaq burada. Əli sən də oradan qoy. Görürsünüz ki, buradadır. Və bunun içinə də bir hərəkət qoymalıyıq ki, böcəyimizi hərəkət eləsin. Burada da deməli, burada bunun qoyduğunun əsas məqsədi nədir? İlk hər 5 saniyədə bir öz tərəfini 90 dərəcə çevirir. Yəni, böcəyimiz irəlilədiyi zaman, deyək ki, böcəyimiz belə gedir və 5 saniyədə olduğu zaman böcək çevrilir. Böcək çevrilir və 90 dərəcə dönür. Və biz burada 90 dərəcə dəyişib böcəyin rastgele bir şəkildə istiqamətin dəyişməsini istəyirik. Və buna görə biz buradan riyaziyyat hissəsini seçəcəyik. Riyaziyyat hissəsini seçəcəyik və buradan ilk random 180-dən 180-dən 180 dərəcə gələcək. Və bunu da 90 dərəcə üstünə qoyuluq. Buradakı məna nədir? Sizə aydınlaşdırım. Buradakı məna oldu ki, AI, yəni süni intellektimiz mənfi 180 dərəcədən 180 dərəcəyə doğru müəyyən bir ədəd seçir. Deyək ki, 0 dərəcə. 0 dərəcədə düz ilərləyir. Deyək ki, 5 saniyənin sonunda 20 dərəcə seçir. 20 dərəcə seçindən sonra dönəcək belə və belə ilərləyəcək böcəyimiz. Bu da arenadakı, yəni bu arenadakı yeri rənglənmək üçün istifadə olunacaq. İndi gəlin göstərək. Əli sən də burada olanlar. Gördüyünüz kimi böcəyimiz burada və ya dümdüz ilərləyib divara dəydiyi anda, dəydiyinə baxmayaraq
baxmayaraq, böcək burada rasiya şəkildə ilərləyir, doldurmağa çalışır. Və burada rəqib böcəklərlə savaşır. 3 dəqiqə vaxtımız var. Biz də burada vaxtı ayarlaya bildik. Qısaltıb və yaxud azalıb verdik. İlk dərsimiz belə idi. Bundan sonra deyək ki, divara dəydi və divardan dönmədi. Onu necə həll edəcək, onu göstərək. Bir problemi. Böcək getdi, divara dəydi və qaldı. Divara dəyəndə biz deyəcək ki, məsələn 90 dərəcə dönsün. Ona görə də Məhəmməd olan fəndlər orada 90 dərəcə döndürək. Bax, yerləşəcək görünür. Aha, burada 90 dərəcə döndürək. Bunu gətir ki, sən salsın. Aha, indi təzədən menüyə işlə. Bax, bu sizinlə nəsəl. Bəs. No. Gördüyünüz kimi 90 dərəcə döndür. Lakin burada bir problemimiz var, hansı ki, gördüyünüz kimi Happy Christmas. It's Christmas. Merry Christmas. Merry Chrysler. burada da şey girir, bu papirlərə önümüz olsun dərslər. Burada dərsləri dəyişdiririz. Məhz burada da demək olur ki, hər dəfə divarlar 90 dərəcə dönəcək, lakin bundan əlavə olaraq da hər 5 saniyədə bir istiqamətli müəyyən dərəcə olaraq dəyişdirilir anlaşılır. Və burada da oyunda görürsünüz. Böcəyimiz bundan əvvəl ibarəyə çəzib döndüyü halda kvadrat çəkildi və yaxud da düzücü aldı. İndi isə həm divarda dönür, həm də 5 saniyədə bir saniyə istiqaməti dönür. Bu da AI-ın nəzərdə asan şəkildə oyun yaradacağımızı, bunların nəzərdə asan şəkildə əmin verib yeni itəcəyimizi sübutudur. Bu ən asan şəkildir. İndi isə digər sistəməyə keçirik. Buyursan. Ben size öğrendim ya bir şey. Ama ben avluda oyunun izleyicilerinin formalaşan bir şey var. Mesela kübüzü yapacak bir şey yok. Biraz da sizden verdiğim her şekilde de gelecekler. Onu size verdikten gelecekler. Şöyle işlemek isteyen var mı bize?
Boy ya.